Beynəlxalq Şəffaflıq Təşkilatının Azərbaycanda keçirdiyi sorğunun nəticələrinə görə əhalinin 47% rüşvət verir. Korrupsiyanın səviyyəsinə görə ölkə bu təşkilatın hesabatına görə acınacaqlı yerdədir. Ölkədə rüşvətin olmasını Prezident İlham Əliyev də təsdiq edir və rüşvətə qarşı mübarizə elan edib. Doğrudan da görəsən, Azərbaycanda korrupsiya varmı? Əgər varsa, bunun kökünü necə kəsmək olar? Objektiv TV-nin Xalq Nə Deyir verilişi olaraq bugün bu suala cavab axtaracaq. Azərbaycanda rüşvət varmı? Əgər varsa, buna qarşı necə mübarizə aparmaq lazımdır? Var qismən fikirləşir, şükür Allah. Yəni, belə bir məsələ var ki, yəni, şükür Allah bu məsələnin üstünə düşülüb. İnanırıq ki, yaxın vaxtlarda Allah qoysa hissə bu hər yerdə, bütün sektorlarda bu özünü göstərir. Cində rüşvət hər yerdə deyil, amma bazı yerlərdə var yani. Valla kaldırmaq lazım, başqa çarəsi yox yani. Məncə hələ ki var. Valla, məncə yetəri qədər mübarizə aparıblar, yəni korrupsiyanı yığışdırıblar, amma çətindir mübarizə aparmaq buna. Çətindir, siz insanın özündən asılıdır. İnsan əvvəlcə öz-özünə mübarizə aparmalıdır ki başqası, birinci rüşvət verməli deyil insan özü ki, o biri hər halda pul uzadanda bir başqası da qarşısındakı götürür. Mən oxuduğum müddətdə, tələb olan müddətdə görməmişəm, işlədiyim müddətdə də görməmişəm, amma olduğunu bilirəm. Yəni, mənim qabama rast gəlməyib, amma bilirəm ki, var. Azərbaycanda rüşvət var. O bizim özümüzdən asılıdır. Yəni ki, bir iş lazım gələndə, pul istəyəndə, dedə şahid eləsən, lazım olan yerlərə. Yəni, çalışmaq lazımdır. Rüşvət var. Rüşvətin səbəbi alt, yəni kesib qısımın şey olması, imkanların yaratılmaması. İşin içindeyiz. Benim özüm inşaat mühendisiyim. Yol işlerinde falan çalışıyoruz. Mesela kendi bildiğim şey, maşon şoförleri salerkaları çalıyorlar. Ney bu? Maaşların iyi verilmemesi, yüksek fiyatta verilmemesi. 300-400 manata işliyor bir şoför. Yani bunun ev kirası olduğunu düşünün, ışık pulu olduğunu düşünün, gaz pulu olduğunu düşünün. Yani evi arendede olduğunu düşünün, çocukları okula, mektebe gidiyor. Bunları düşündüğünüz zaman yani 300-400 manat yetmez. Demek ki emek hakkı yüksek olduğunda? Emek hakkı yüksek olsa böyle şeylere gerek kalmaz. Türkiye'de mesela yani aşağı yukarı ortalama kalktı. Bu bizim hükümetimizde, Tayyip Erdoğan hükümetini daha da iyi seviyeye geldi. Rüşvet de otomatikmen kalkıyor. Yani yukarıdakiler güzel yaşıyor, aşağıdakiler de mecbur çalıp çırpmaya. Yani yukarıdan aşağıya doğru bir sistem var. Bir sistem var, ona göre de mecburen böyle bir şey oluşmuş durumda. Mənlik diyor, özünüz benden yaxşı biliriz, o rüşvet var, rüşvet de yok da. Siz özünüzde sual verin buna. Hele ki kalıp. İnsanlardan özünden asılıdır, vermesinler. Biz həmişə, indi yaxşı deyiblər, düz də deyirlər ki, verənə də qoy düşsün caza, alana da. Bəlkən bu o kömək elədi. Amma indi hələ ki, insanın özündən asılıdır, görev verməsin. Yəni, adamlar rüşvət, vətəndaşlar rüşvət verməsə, ölkədə rüşvət. Bilirsiniz, öz işini yüngülləşdirmək üçün insanlar bunu eləyir, təəssüf ki. Təəssüf ki, o başa düşmür ki, qanunları da bilmirlər. Qanunları, bəli, insanlar görür öz qanunlarını bilsinlər, oxusunlar, bir balaca öz səviyyəsini qaldırsınlar. Onda işimiz düzələr. Mən inanıram ki, yaxşı olacaq. Prezidentimiz dedi, yenə xeyri yoxdur, donası. Bu, əvvəldən olub, elə axı kimi də olacaq. Buna qarşı, bugünkü gündə elə prezidentimizin dəstəkləyirik, bəyənirik. İnşallah düzgün yolda gedirik. Yaxşı olacaq inşallah. Nəfs yoxdur bəyə, birinci dəfə də. Məsələ qarşı Tam prezident deyib də. Bütün nazirliklərə tapşırıb ki, rüşvətin qabağını alsınlar. Pəna Allaha. Gəl gedə. Biz o mövzunu indi. İşlər bağlanıb götürmürlər heç kim. Heç qabula götürmürlər. Bilmirəm, demir nə iş. Rüşvət istəmirlər, amma iş də yox. Rüşvət istəmir, deyir iş yoxdur, olanda çağırırıq. Biz ikimiz də var, işçi adamlar o.
Ha, işçi adamları neter? Kalmış o işsiz. Dizi götürmek istiyorlar ama var, problemler var. Ağlı tersirli diyelim. Ha. Gel gidelim. Her yerde değiller, iş olanda sağırar iş. Rüşvet istemeye korkunlar, işe götürürler. Var. Her şey bir iç dört ay olar yakıştırırlar. Vay ne yaptı ki? Prezidentin sərəncamına əsasən hamı aparmalı. Bunu bir adam eləyə bilməz. Gərək kütləvi surətdə buna qarşı mübarizə aparılsın. Bir adamın işi deyil ki, bu rüşvətə qarşı mübarizə aparılsın. Yəqin. Var, var, kardeşim var. O çok üzül istirem. Bu bana ait değil bu mövzu. Onun çünkü ben elim adamıyım. Rüşvetten çok çok uzağım. Başka insana müraciət edin. Azerbaycan'da hal-hazırda kütlevi şekilde rüşvet var. Ancak o vaxtlar ki CV verirdin devlet meselelere. İşe çağırırlar. İndi vapşı çağırmırlar. Hamısı pul götürürler. Başım çıxmıyor ne süperansın. İndi mövzum gelmişim Daxil İşler Nazirliğine işe düzelim. Altından sonra görüş olacağı reisle. İndi baxın mənim için ne deyirlər onlar. Rüşvete karşı en birinci başlıq bizim Azerbaycan Respublikası Prezidenti İlham Aliyev. Qəti qərar verməli ciddi. Nazirlər kabinetində tutmuş parlamentdə kimi. Biz siz nəzərdi? Bir-bir təmizləmək lazım. Nazirlər kabinetində. Var nə yoxdur ki? İndi başlıqlar da mübarizə aparmağa. Var, var. Valla nə bilim, təşkilat yaratmaq lazım. Böyle bir, böyle. Elbette yaxşı işlemirlerdi. O yukarıdan başlamalıdır eğer. Sarakaşvili'ye sual vermişdiler ki, rüşvetin qabağını necə aldınız? Dedi ki, mən rüşvet almıram. Bunu valla, həmişə var idi, indi bilmirəm. Elbette var. Ona karşı mübarizə olmuşsa başlayıblar. Nəticəsi əlbəttə olacaq olmağını, amma nə dərəcədə olacaq onu deyə bilmirəm. Olub, indi yoxdur. Qardaş cavab verildi. Hal-hazırda yığışır yavaş-yavaş. Belə bir mübarizədə başı bədənsiz, bədənlə başsız təsəvvür eləmək olmaz. Hamımız bir nəfər kimi mübarizə aparaq. Bir də rüşvətin şirinliyi və hörmət kimi şey terminlərdən yığışdırmaqla. Əlbəttə. Bu bir nəfərlə deyilir, gərək hamı mübarizə aparsın. Yox, hələ mənim rastıma gəlməyib. Var, kardeşim. Bəs necə mübarizə aparmalı? Bilmirəm, onun mübarizəsi çox çətindir. Çətindir. Niyə bilirsiniz? Çünki insanlarımızın özləri düz deyirlər, hamısı. Bir adamın düzlüyü ilə heç nə düzələ bilməz. Gəri aşağıdan yuxarı hamı düz ola. Aşağıki işini keçirtmək üçün məcburdur verməyə. Yuxarıki də işi düzəltmək üçün almağa məsələ. Rüşvət deyəndə ki, belə onun sonunda görsənmir ki, heç kəs onu bilmir. Onu bir alan, bir verən alan bilir. Baş alıb gedir, nə var işi? Necə mübarizə aparmalı? Lazım bir tədbir görürlər, nə var? Var. Bəs buna qarşı necə mübarizə aparmalı? Buna qarşı, əvvəlcə, başda oturanlara nazirlər, onlara qarşı mübarizə. Yaxşısı oldu. Mən gülürəm. Var, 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 var. Sözsüz ki var. Var. Bütün dünyada. Bütün dünyada var. Bütün dünyada var. Azərbaycan. Azərbaycanda biraz hələ həmin yüksəkdir. Biraz yüksək formada. Ha, indi hələ biz bu dəqiqələ onunla danışırdıq. Siz necə düşünürsünüz? İnanırsınız ki, düşünməkdən yoruluruq. İş ondadır ki, ni один в поле не воин. Это невозможно одному человеку сломать и заново создать. И потом, человек не может жить вне общества. Вы понимаете или нет? В обществе это есть, это имеет место. Поэтому мы с этим бороться как мы можем. Это мы должны бороться, вызов бросить всему миру. Это очень сложно. Просто нам надо сделать так, чтобы уважали людей, которые живут в этом городе, по крайней мере, в этой стране, по крайней мере. Чтобы не раздевали по кусту. Всего-навсего.
En aşağısı 500-600 manat alsa aşağısı, onda ha müəllim deyəcəm mən niyə o padarkalar alayım uşaqdan, valideyndən. Bir də həkim, poliklinika. Poliklinika 5 manat, 10 manat götürür. 1000 manat verirəm poliklinika təmizliyə. Söhbət nədən aparılır? Adam doymaq sözü bilmir. Nə qədər çox alsa, 500 manat olsa da deyəcək ki, üstə 500 də gəlsin, 1000 üstə yenə də 1000 gəlsin. Adam, bilirsiniz, nəfis yox, böyük bir şeydir. Sağ olun, sağ olun. Sizə də sağ olun.